Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin rəsmisi polis polkovnik leytenantı Mübariz Ağayev. Yeni ilin ilk həftəsində bayram günlərinin həftə sonu qeyri-iş günləri ilə ardıcılıq təşkil etməsi, qarşıdakı günlərdə paytaxtdan bölgələrə və əks istiqamətdə hərəkət intensivliyinin əhəmiyyətli dərəcədə artacağından xəbər verir. Təhlükəsizlik baxımından eləcə də proqnozlaşdırılan sıxlığın yol hərəkəti iştirakçılarının bayram əhval ruhiyyəsinə təsirsiz ötüşməsi üçün səfərə hazırlaşan sürücü və sərnişinlərin bəzi tövsiyələrə əməl etməsi vacibdir. İlk növbədə sürücülər səfərə çıxmazdan öncə nəqliyyat vasitələrinin texniki sazlığına diqqət yetirməli, hərəkət zamanı təhlükəsizlik kəmərlərini təkcə özləri deyil, sərnişinlərin də bağlamasını təmin etməlidirlər. Unutmaq olmaz ki, sürət rejiminə, ötmə və manevr etmə qaydalarına ciddi əməl etmək, yol və hava şəraitini düzgün qiymətləndirmək təhlükəsizliyimiz üçün vacib şərtdir. Dəyərli sürücülər, yuxusuz və yorğun halda sükan arxasına əyləşməyin. Uzaq məsafə qət edərkən hər 2-3 saatlıq fasiləsiz hərəkətdən sonra qısa müddətli olsa da istirahət edin. Bunun üçün Dövlət Yol Polisinin stasionar postlarında yaradılan şəraitdən istifadə edə bilərsiniz. Sərnişinlərə isə mənzil başına təhlükəsiz çatmaları üçün qaydalara riayət etməyi, sürücünün diqqətini yayındıran hərəkətlərdən çəkinməyi, nəqliyyatı idarə etmə zamanı onların əhval ruhiyyəsinin dəyişməsinə, yol verdikləri qayda pozuntularına biganə qalmamağı və qanunsuz sərnişin daşıma prosesinin iştirakçısı olmamağını tövsiyə edirik. Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi yeni ildə hər bir hərəkət iştirakçısından səadət və təhlükəsiz yol arzu edir.